biz gəmcə 5-ci sınıf riyaziyyat dərsində mövzular keçirdik. Bu dəfə isə onlara aid 5-ci sınıf riyaziyyat test kitabından edəcək. Yəqin ki, bəzilərinin bu kitabdan var. İndi, baxıram mən. Birincidə deyir ki, natural ədədlər. A variantında birinci asantdır. Burada rəqəmlər tapacaq. Sonra isə onu artan sırada düzəcək. Artan sıra bilirsiniz. Deyin ki, ən azdan. Sonra isə çoxalana getməkdir. Buna görə ikinci tapışırıq edək. Mən ikinci tapışırıq etdim ki, çox vaxt getməsə. Burada bu rəqəmimiz 5-dir. Bu 2 dənə xətt isə bu 1 deməkdir, bu da 1 deməkdir. Ona görə də bunu 2 kimi götürürəm mən. Bu 7 deməkdir cavabımız. Bu x-lar 10 deməkdir. Bunun cavabı 9-dur. Nə üçün? Çünki bu 1-dir, bu isə 10-dur. Buna görə də çıxmadı burada. Artıq 9 edir. Bunun cavabı 25, x, bu isə 14-dür. Nə üçün? Çünki, baxın, bu 5 deməkdir, bu 1 deməkdir. Ona görə də burada 14 kimi götürürəm mən. Bunun cavabı isə 19-dur. Bu 2-si 20, bu 1-nə yanda x-i isə 9 deməkdir. Baxın, indi ikinci tapışırımız bizim artıq hazırdır, rum rəqəmlərinə aiddir. Yəqin ki, hər biriniz rum rəqəmini bilir. İndi isə biz keçək ikinci tapışırığımıza. İkinci də açıqdır. Yəni, bunu siz özünüz edə bilərsiniz. Biz keçək sxemimizə. Asantları sizə verəcəm, siz özünüz edərsiniz. Biz indi sxemimizi edirik. Mən sxemi yazmam, siz də başlaya bilərsiniz yazmağa. Aha, indi biz bundan sonra sxemimizi edirik. Sxem özü uzundur deyə, siz özünüz xəttkeşli və daha düz etməyə çalışın. Mən indi markerlə edirəm ki, biraz səliqəsiz alınır bilər, ancaq sxemi yazdım mən. Birinci, mən buradan başlayıram. Burada yazıb ki, 118 vur 6. 118-i bəs 6-ya vuranda neçə edir? Cavabımız edir 708. Yazıram 708. 708 üstə gələ 372. Fikirləşək, cavab edir 1080. İndi mən burada saxlayıram. Bölməni qoymaq unutmuşum. Aha, 1080-dən sonra keçim ikinciyə. 38, burax 35. Edir 1330. 34 vur, 37. Mən bunu da edirəm ki, əgər bu çıxma var deyə. Edir 1258. İndi isə mən 1330-da 1258 çıxıram. Siz bunu dəftərdə edə bilərsiniz. Edir cavabımız 72. Bu dəfə isə 1080-i bölürəm 72-yə. Cavab edir 15. Buraya yazıram 15. Ondan da çıxıram. 12. 12 özü qeyd olunub. 15-dən də 12 çıxanda cavab edir 3. Artıq bizim sxemimiz görürsünüz ki, hazırdır. İndi isə keçək. Burada bir dənə də verib ki, görürsünüz yəqin ki, variantlar verilib, necə getdiyimizə aid. Bunu edə bilərik. 118-i birinci 6-ya vurmuşuq. Cavabı tapıb, üstünə 372 gəlib.
Onun da cevabını tapmışıq. Sonra isə ikinci və üçüncü mərhələlərə keçmişik. İndi isə baxaq, biz dördüncü tapşırığımızda deyək ki, hansı sözün hərflərin çoxluğu Respublika çoxluğunun alt çoxluğu deyir. Burada cevabımız olmalıdır deyək, yəni ki, kino. Keçək biz indi